Tərtər rayonunda Qarabağ İqtisadi rayonu üzrə sayca ikinci kiçik və orta biznesin dostu fəaliyyəti başlayıb. Qob dostu Tərtər və qonşu rayonlarda sahibkarlıq fəaliyyətinin inkişafına, yeni biznes subyektlərinin yaradılmasına, sahibkarların maraqlarının müdafiəsinə dəstək verəcək. Bununla yanaşı lazım gəldikdə sahibkarları müvafiq qurumlara əlaqələndirəcək, onların qarşılaşdıqları çətinliklərin həlli üçün Dövlət Sahibkar Əməkdaşlığı platforması çərçivəsində müvafiq tədbirlər görəcək. Kiçik və orta biznesin inkişaf agentliyinin hazırda 26 şəhər və rayonda 31 qob dostu fəaliyyət göstərir. Kənd təsərrüfatı sahəsi burada çox geniş imkanlar var. İnvestisiya üçün həmçinin tinçilikdir, baramaçılıqdır və günə baxan tumunun istehsalı zavodu burada fəaliyyət göstərir, regionda ən böyük və hesab edirik ki, başqa imkanları da sahibkarlara çatdırmaq üçün Qob Dostu şəbəkəsi aktiv olaraq fəaliyyət göstərəcək.